Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Sən axtarıram proqramında aktyor Elvin Ağayevin müalicəsi üçün 47 min manatdan çox pul yığılıb. Axşam Nüqtaz xəbər verir ki, lazım olan məbləğ toplansa da onun üçün donor olacaq şəxs yoxdur. Azərbaycanda bir qohum istəsə, könüllü şəkildə ola bilər. Kənar şəxslər isə qanunla mümkün deyil. Donor tapılarsa, bu xarici ölkədə olacaq. Bu zaman isə 45 min yox, daha yüksək məbləğ olacaq deyə verilişin aparıcı Xoşqədəm Hidayət qızı söyləyib. Qaraciyər sirozundan əziyyət çəkən aktyora təcili qaraciyər köçürülməlidir.